Amerika Birleşmiş Ştatlarının şərqində dəhşətli Helen qasırğası 200 nəfərdən çox insanın ölümünə səbəb olub. Rəsmilərin məlumatına görə bu rəqəmlərin artmaq ehtimalı çoxdur. Onlar bunun səbəbini hazırda da qasırğanın davam etdiyi ilə əlaqələndirirlər. Məlumata görə ən çox ölüm 113 nəfərlə Şimali Karolina'da olub. Qasırğa Cənubi Karolina, Georgia, Florida, Tennessee və Virginia ştatlarında da təsir göstərib. Dəyən maddi zərərin isə 30 milyard dollardan çox olduğu bildirilir. Alimlər Helen qasırğasının 2005-ci ildəki Katrina qasırğasından sonra ən çox insan itkisinə səbəb olan ikinci qasırğa olduğunu söylüyorlar. Xatırladaq ki, o vaxt Katrina qasırğası 1400-dən çox insanın ölümü ilə nəticələnmişdi. Bu günlərdə isə Milton qasırğası Amerika Birləşmiş Ştatlarının cənub ştatları üçün təhlükəyə çevrilib. Yerli mediada bildirilir ki, bu tropik qasırğa Karayib dənizində ortaya çıxaraq güclənib. Qasırğa intensiv yağışlar, güclü külək və yüksək dalğalarla birlikdə böyük fəsadlara yol açıb. Bəzi bölgələrdə sel basqınları, elektrik kəsintiləri yaşanıb. Səlahiyyətli orqanlar sakinləri təxliyəyə hazırlayıb. Politikonun məlumatına görə Milton qasırğası səbəbindən 6 milyona yaxın insan evlərindən təxliyəyə hazırlanıb. Yüzlərlə evi dağıdan bu qasırğa 5-ci kateqoriya güc səviyyəsində dəyərləndirilir və sürəti saatda 200 kilometri aşmaqdadır. Ümumilikdə götürsək Atlantik okeanında meydana gələn qasırğa sayında da artım var. Hətta o da bildirilir ki, bu artım 2020-2021-ci illərdə özünün rekord göstəricisinə çataraq 30-u aşıb. Bu göstəricilər 1933-cü ildən bəri ən böyük göstəricidir. 2021-də bu qasırğanın yaratdığı maddi zərərin 70 milyard dollar civarında olduğu bildirilir. 2000-ci ildən bəri isə qasırğaların tək sayında yox, gücündə də artım müşahidə edilir. Bəzi alimlərə görə bütün bunların təməlində insan fəaliyyətindən doğan təsirlər var. Alimlər bildirirlər ki, iqlim dəyişikliyi okeanların sərt suyunda temperatur artmasına səbəb olur ki, bu da qasırğaların yaranmasına gətirib çıxarır. İsti səbəbindən okean səthinin üstündə alçaq atmosfer təzyiqi yaranır. Daha soyuq yerlərdəki ağır hava kütlələri isə daha yüksək atmosfer təzyiqinə malikdir. Nəzərə alsaq ki, külək adlanan təbii hadisə hava kütləsinin yüksək təzyiq sahəsindən alçaq təzyiq sahəsinə olan axınıdır. Demək, okean səthindəki temperatur artması da qasırğaların yaranması və şiddətlənməsində xüsusi rol oynayır. Bundan başqa, iqlim dəyişikliyi səbəbindən yüksələn dəniz səviyyələri qasırğaların insan məskənlərinə daha çox yaxınlaşmasına, sel fəlakətlərinin artmasına səbəb olur. İnsan ölümləri, iqtisadi maddi ziyanları artırır. Zərər görən yerlər ümumdünya iqtisadiyyatı üçün əhəmiyyətli bölgələr olduqda isə yoxsulluq və aclıq riski də yaranır. Alimlər onu da bildirirlər ki, iqlim dəyişikliyinin yaratdığı istixana effekti hava molekullarının daha çox nəmlənməsinə, bununla da qasırğaların daha şiddətli yağıntılarına müşahidə edilməsinə yol açır. Yəni, elmi nəticələrdən anladığımız budur ki, iqlim dəyişikliyi qasırğaların gücünə, yaranma sıxlığına və davam etmə müddətinə təsir edir. Daha çox maddi iqtisadi zərərə, qaynaq əksikliyinə, aclığa və yoxsulluğa potensial təhdidlər yaradır. Xüsusilə müharibə riskini artırır. Bütün bunların fonunda bu il ölkəmizdə keçiriləcək COP29-un önəmi də artır. Belə bir dövrdə geniş resurslara hökmədən dövlətlərin diplomatik fəaliyyəti əhəmiyyət kəsb edir. Bakıda COP29 çərçivəsində qəbul ediləcək qərarların nəinki Amerika Birləşmiş Ştatlarının əziyyət çəkdiyi qasırğa fəlakətinə, bütün dünyanın, bəşəriyyətin bundan sonrakı gedişatına müsbət təsir etmə ehtimalı var. Sadə dillə desək, Amerika Birləşmiş Ştatlarının problemlərinin həll yolu Bakıdan keçir. Amma buna rəğmən bu əhəmiyyətli tədbir ərəfəsində ölkəmizə göstərilən təzyiqləri anlamaq mümkün deyil. Süban Şərif, APTV.